Kəşfiyyatım, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 23, sual 7. Uşaqlar, verilmiş misal cədvəllər bölməsinə aiddir. Deməli, biz 3 vur 5, çıx 7 şəklində baxsaq, 3 vur 5, çıx 7 bərabərdir. 3 vur 5, 15, 15 çıx 7 bərabərdir 8. Daha sonra 4 vur 7, çıx 10 bərabərdir 18. 4 vur 7, çıx 10 bərabərdir 4 vur 7, 28. 28 çıx 10, 18. İkinci deməli, əməlimiz də doğrudur. Üçüncü əməlimiz 6 vur 21, çıx 18 bərabərdir. 6-nı 21-ə vurduqda 6 vur 21, 6 vur 1, 6, 6 vur 2, 12, 126, çıx 18 bərabərdir. 16 çıx 8, 8, 1 çıx 1, 0, 1 də olduğu kimi gətirilir. Birinci şəkilimizin yerində 108 ədədi yazılmalıdır. İndi biz ikinci şəklimizi tapaq. Bunun üçün indi cədvələ və yaxud sətirlər üzrə baxırdıqsa, indi sütunlar üzrə baxmalıyıq. Yəni, bu şəkildə 1, 2, 3, 4, yəni yuxarıdan aşağıya doğru baxmalıyıq. Baxırıq ki, 3 vur 4, çıx 6. 3 vur 4, çıx 6 bərabərdir. 3 vur 4, 12. 12 çıx 6 bərabərdir 6-ya. Eyni qayda ilə 5 vur 7, çıx 21. 5 vur 7, çıx 21 bərabərdir. 5 vur 7, 35. 35 çıx 21 bərabərdir. 5 çıx 1, 4. 3 çıx 2, 1, 14. Deməli, bu da doğrudur. İndi eyni qayda ilə bu şəkli tapaq. 7 vur 10, çıx 18. 7 vur 10, çıx 18 bərabərdir. 7 vur 10, 70. 70 çıx 18 bərabərdir. 10-dan 8 çıxanda 2, 6-dan 1 çıxanda 5, 52. Deməli, fiqurumuzun yerində 52 ədədi olmalıdır. Yəni, birinci şəklimizin yerindəki ədədi tapmaq üçün sətirlər üzrə hərəkət etdik, bu formada hərəkət etdik. İkinci şəklimizin yerindəki ədədi tapmaq üçün sütunlar üzrə hərəkət etdik. İkinci ədədimiz oldu 52. İndi misalımızı həll edək. 108 çıx 52 bərabərdir. 8 çıx 2, 6. 10 çıx 5, 5. Deməli, cavabımız 56-dır. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.